Salam, hörmətli Patriot TV kanalının daimi izləyiciləri. Bugün mən sizə Gəncə şəhərimizdəki ictimai nəqliyyatla alaqalı olan bir mövzunu sizin nəzərinizə çatdıracağım. Hamıza məlumdur ki, dünən Gəncə şəhərində ictimai nəqliyyatda hadisə baş veribdi, insanlar xəsarət alıbdılar və bunun da səbəbləri vardır. Hesab edirəm ki, bu yaranmış vəziyyəti aidiyyət orqanları artıq araşdırıbdılar və lazımi tədbirlər görüblər. Sadəcə olaraq, mən ictimai nəqliyyatdan hər gün istifadə edirəm və belə bir faktla hər gün qarşılaşıram ki, bizim ictimai nəqliyyatda çalışan sürücülərimiz bəlkə də dünyada ən peşəkar sürücülərdir. Niyə? Birincisi, eyni vaxtda nəqliyyatı idarə edirlər, qulaqlarında telefondan kimdənsə danışırlar, sigaret çəkirlər, semiçka sırtlayırlar və eyni zamanda da sərnişindən pulu alırlar və xırdalarını qaytarırlar. Yəni, bu 5 əməliyyatı eyni vaxtda bir nəfərin beyni idarə edir. Yəni bu da nəticə itibarilə hesab edirəm ki, müvəqqəti xarakter daşıyır və hər hansı bir ekstremal şərait yarananda bu gətirib nəticə itibarilə fəlakətə çıxardır və insanların həyatı risk alınır. Ona görə də mən hesab edirəm ki, bu barədə aidiyyət orqanları lazımi tədbir görməlidirlər. Sürücüləri nizam intizama dəvət etməlidirlər və eyni zamanda da insanların təhlükəsizliyini qorumalıdırlar. İndi isə mən sizinlə xudahafiz çəkirəm və gələn görüşlərə qədər deyirəm, özünüzü və yaxınlarınızı qoruyun. Sağ olun.